İkinci dəli bunu gətirəcəyik, biri o ki, xanım Fatma binti Əsəd, ki Ali Aleyhisselamın anası idi, Ali Aleyhisselama hamilə idi. Zahirən yazırlar, tarix yazır ki, xanım Fatma binti Əsədin hamilərinin axır dövrləri idi. Bir xanım Fatma binti Əsəd ki, Peyğəmbərimiz hələ Peyğəmbərə seçilməyibdi. Haçan ki, Aleyhisselama qarı, ana bətində Aleyhisselama hamilədi. Bir haçan Peyğəmbərimizi görürdü, Muhammed ibn Abdullah'ı görürdü, Allahümme salli ala Muhammedin ve ala Muhammed deyib ixtiyarsız ayağa qalxırdı. Bir gün Peyğəmbər dedi, anacan, siz bilirsiniz, anacan ifadəsi de böyle ifadə deyil. Dedi ki, Ali Aleyhisselam'ı zamanında Peyğəmbər saxlamışdı, bir vaxt var idi ki, Peyğəmbəri kim saxlayırdı? Əbu Talib ilə xanımın Fatma binti Əsəd. Peyğəmbər dedi ki, anacan, mən narahat oluram, sən məni bu halda görəndə nədir, ayağa qalxasın. Çünki bilirsiniz, əgər bir insan, bir əgər xanım hamilədirsə, məxsusən hamilərin axır dövrləridirsə, o xanımın ayağa durmalığı, oturdurmaq çətin olar. Ən azından bir nəfər yardım etmək ki, rahat oturub olsun. Dedi ki, anacan, istəmirəm, sən məni görəndə ayağa durasan. Bunu kim deyir? Cəlaləddin Məhmudu Dəvvan, Əhl-i Sünnə filosofu. Bir Fatma bint Əsəd dedi ki, bu Peyğəmbər Peyğəmbər deyil, dedi ki, and olsun Allah'a ki, haçan ya Peyğəmbər, mən səni görürəm, gözüm sənə sataşır, bu bətnindəki uşaq elə deyir, içərdə hərəkət eləyir ki, mən ağırdan ixtiyarsız eləyirəm, sənin ayağa qalxıram. Bunu kim deyir? Cəlaləddin Dəvvani. İki dənə dəlilə əsasən deyir ki, nədir? Əli əleyhissalam kərrəməllahu vəcəhə.